Bu prensip cəhətdən Rusiyanın daxili üç nəqlərinə aid olan bir rotasiya məsələsidir. Müdafiə Nazirliyinə aid olan Rusiyanın qərarıdır. O ki, qaldı Lidzovun hansı səbəblərə görə buradan getməsi. Burada təcrübəli heç nə yoxdur. Əgər bugün Rusiyanın Ukraynada gedən prosesləri və döyüşləri nəzərdə tutsaq, hansıdırsa ola bilsin ki, təcrübəli şəxsləri daha o prosesə yönəltmək istisna olunmur və Lentsov da bilir ki, təcrübəli generaldır və həmişə qaynar nöqtələrdə olmuş və təcrübə qazanmış bir insandır. Digər məsələləri demək istəmirəm. Biz bilmirik onun Dağlıq Qarabağ İqtisadi rayonunda olan fəaliyyəti ilə bağlı onun rəhbərliyi nətər bunu qiymətləndirir. Hər halda digər tərəfdən biz bilirik ki, Lentsovun fəaliyyəti ilə bağlı orada olan ermənilər, separatçılar dəfələrlə öz etirazını bildiriblər və hətta hərbi hissələrdən çıxan texnikanın qarşısını almaq, belə deyək, video materialları var. Ola bilsin bununla da bağlı olsun. Ancaq ki, hər halda Dağlıq Qarabağ İqtisadi rayonunda Rusiyanın sülhməramı qüvvələrin müvəqqəti yerləşdiyi ərazidə komandaların değişməsi bu demək olar ki, prinsip cəhətdən belə baxsa bir qrafik yoxdur və vaxt cəhətdən baxanda az çoxluğu da yoxdur. Çünki demək olar ki, komandanların arasında zamanca fərq hamısının arasında fərqlidir. Ona görə də mən düşünmürəm burada nədirsə başqa bir şey var. Hər halda kim gəlsə də yəni burada Rusiyanın maraqlarını və Rusiyanın burada siyasətini icraçısı olacaq. Biz də əlbəttə istərdik ki, artıq Rusiya dövləti də başda olmaqla, Rusiyanın özü də başda olmaqla artıq icraçılara verən belə deyək ki, təlimatlar Azərbaycan maraqlarına uyğun olsun. Doğrudan da burada sülhün bərqərar edilməsində, sülhün qorunmasında və sülhün əvəli missiyasına aid olan fəaliyyətlər olsun. Hər halda indi keçən bu zamanda biz və cəmiyyətdə çox vaxtı belə bir fikirlər səslənir və əsassız deyil. Rusiya sülhməramlı qüvvələri, Rusiya daha doğrusu sülhməramlı missiyadan qeyri hər şeylə məşğul olurlar. Sadəcə sülhməramlı missiya ilə məşğul olmaq. Ona görə də bizim arzumuz ondan ibarətdir ki, yəni gələn komandan artıq məhz Rusiyanın sülhməramlı missiyasını beynəlxalq normalar çərçivəsində və Azərbaycanla razılaşdırılmış təlimnamələr çərçivəsində xidmətini aparsın. Kim gəlir gəlsin, yəni o belə deyək vəziyyəti sadəcə icraçı kimi öz vəzifəsini icra edəcək.